Yeni Azərbaycan Partiyasının yaranmasından 28 il ötür. Bununla əlaqədar partiyanın təmsilçiləri Fəxri Xiyabanda ümumili lider, Yeni Azərbaycan Partiyasının yaradıcısı Heydər Əliyevin məzarını və Şəhidlər Xiyabanını ziyarət ediblər. Görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın da xatirəsi anıldı və məzarı üzərinə tər güllər düzüldü. Daha sonra noyabrın 21-də Yeni Azərbaycan Partiyasının icra katibliyində Yeni Azərbaycan Partiyasının yaradılmasının 28-ci il dönümünə həsr olunmuş video konferans keçirildi. Video konferansda çıxış edən Azərbaycan Respublikası Başnazirinin müavini, Yeni Azərbaycan Partiyasının sədrinin müavini, icra katibi Əli Əhmədov, bu əlamətdar gün münasibəti ilə partiyanın sədri, Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevi və bütün partiya üzvlərini təbrik etdi. Yeni Azərbaycan Partiyası öz ənənəsinə uyğun olaraq partiyamızın yaranmasının növbəti il dönümünü xüsusi coşku və təmtəraq şəraitində keçirə bilməsə də, qeyd etdiyim kimi ordumuzun zəfər yürüşü və bunun nəticəsində işğal altında olan torpaqlarımızın öz azadlığına qovuşmasından yaranmış yüksək əhval-ruhiyyə Yeni Azərbaycan Partiyasının 28-ci il dönümünü xüsusi tarixi əhəmiyyət və xüsusi rövnək verir. Tövlükdə Yeni Azərbaycan Partiyasının 28 illik fəaliyyətini, həyatını, onun başlıca annotasiyasını belə ifadə etmək mümkündür ki, Yeni Azərbaycan Partiyası məğlub ölkəni qalib ölkəyə çevirməyə qadir oldu. Hesab edirəm ki, bütün bu uğurlar, bu nailiyyətlər bir partiyanın öz tarixi missiyasını və xalq qarşısında özlərinə götürdüyü öhdəlikləri layiqincə və layiqətlə yerinə yetirdiyinə kifayət qədər sübut kimi qeyd oluna bilər. Yeni Azərbaycan Partiyası qalibiyyətlər, qələbələr, zəfərlər partiyası kimi mövcud olubdur. Bugün də bu keyfiyyətləri ilə mövcuddur və güman edirəm ki, partiyamızın bundan sonraki tarixi də, fəaliyyəti də qələbələrlə, qalibiyyətlərlə, yeni-yeni uğurlar və nailiyyətlərlə müşayiət olunacaqdır. Daha sonra Yeni Azərbaycan Partiyasının yaradılmasının 28-ci il dönümünə həsr olunmuş video çarx nümayiş etdirildi. Video çarxda Yeni Azərbaycan Partiyasının fəaliyyəti ilə bağlı görüntülər əks olundu.